Binə qəsəbəsi Toğrul Məmmədov küçəsində yaşayan sakinlər Barometr TV-nin qaynar xəttinə müraciət edərək bildirir ki, bizim su ilə bağlı problemlərimiz var. Yəni hər ətrafımızda su var. 160-ın axına kimi su var, amma bu ərazilərdə su yoxdur. Yəni ki, sudan çox əziyyət çəkirik. Belə. Nə qədər məsafədə o axırıncı su olan yer? 1 kilometr var. 1 kilometr var. Bəli, olar. 160-ın dayanacağına kimi var. Zəhra market var, Trend yol var. Ora kimi su gəlib. Nə deyirlər bəs? Vallahi biz bələdiyyə gediblər, deyirlər büdcədə pul yoxdur. Bu büdcə hara gedir? Bu da rayonun qəsəbənin bələdiyyəsidir. Hara baxır bilinmir. Ümumiyyətlə su xətti var, yoxsa ümumiyyətlə yoxdur heç? Var. Savxozun bəzi demək olar Burada sizin evlərə var, evlərə? Yoxdur, bizdə yox. Bizdə ancaq quyu suları, artizan suları işlədirik. İçməyə də gedir şəhid bulaqlarından gətiririk, pulla alırıq. Burada indi maşın olanlar gedir, gətirir, maşın olmayanlar belə əldən gedir, su gətirir, zülm vəziyyət. Yəni bu su işi düzəlsə yaxşı olur. Zülüm çəkirik, bir damcı suyumuz yoxdur, kanal suyu içirik. Körpə uşaqlarımızın böyrəyi tutulubdur su içməkdən, quyu suyu. Su yoxdur, gəlib buradan bəri su yoxdur. Yolumuz da yoxdur. Nə yol var, nə su var. Rayonlar buradan yaxşı dolanır valla. Bizdə su yoxdur, çətinlik çəkirik.